Uzun əsrlər boyunca heç kim pərilərlə qarşılaşmamışdı. Lakin gözəl yay günlərin birində həmin o sehirli məqam gəlib çatdı. Tinkerbell, biz insanların evinə yaxınlaşmamalıyıq. Bu insanların evi deyil, onlar daha böyük olurlar. Bir də ki, burada yazılıb pərilər, xoş gəlmişsiniz. Səni incitməyəcəm, qorxma. Mən sadəcə səninlə dost olmaq istəyirəm. Mən pəriləri sevirəm. Mən boş olanda pəri şəkilləri çəkirəm. Messi UEFA Çempionlar Ligasına baxmağa gəlirsə, bir şeydən əmin olun. Bəsləyiz hanı? Futbol Leys ilə daha dadlıdır.